Dayan, dayan Ayxala. Hara belə tələsirsən? Bəyəm evlənmək asan işdir. Evlənmək su içmək kimi asan bir şeydir. Sən bunun fikrini çəkirsən? Çadramı sallam başıma, üz gözümü bəzərəm. Çadramı sallam başıma, üz gözümü bəzərəm. Gedib sənə qız axtarıb, hər tərəfi gəzərəm. Gedib sənə qız axtarıb, hər tərəfi gəzərəm. Kəməndəki o günlərin ən gözəli üzərəm. Kəməndəki o günlərin ən gözəli üzərəm. Hala! Ay hala! Hala dayan görüm, dayan, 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 dayan. Mən əvvəlcə gərək özüm qızı görüm. Xoşuma gəldi, alırım, xoşuma gəlmədi, almayayım. Başıma xeyr. Sən kişi xeylağı. Qızı necə görəcəksən? Heç haqda öz qızını sənə göstərə, hə? Ay xala, mən qızı görməsəm, sevməsəm, evlənməyəcəyəm. Yox, yavaş, yox, yavaş, yox! Ay, ay, ay! Al, yaxşı, yaxşı, qoy ağam gəlsə, anamcana xəbər verəcəyəm. Al, gəldi, tut! Al! Yaxsa, asla yoğanı çırarsın. Yox, verməyəcəyəm, bırak, bırakməyəcəyəm, bırak, yox! Belə baxıram, siz ərə getməyəcək, bu yük hər gün dağılacaq. Allah qorsa, ağam bugün sabah sizə ərə verə, gedib ev yəz, oğul uşaq sahib olar. Onda belə dəcəllik eləməyə də vaxtınız olmaz. O cür ki, bizə ərə verirlər, verməsələr yaxşıdır. Bilmirsən, səni kimə verirlər, getdin kimdir? Gəvandır, qocadır, kordur, çolaqdır. Bəlkə də elə adam döyəndir. Bəs ay göçərə, onda içərə getməyib, evdə qalıb un çuvalına tay olmaq deyirsən. Uy, Allah eləməz. Mən demirəm ki, un çuvalına tay olub evdə qalaq. Onu deyirəm ki, adam əvvəlcədən bilə kimə gedəcək, bir görüb, bəyənə, sonra ərə gedir. Elə siz danışırsan ki, pişmiş doğum düyməyə gəlir. Sən bu dörd divarın arasında kimi görə bilərsən, ay yazıq. Onda evdə qalmaq yaxşıdır. Eh, xanım, tək ağan sizə ərə versin. Mən qaçıb gedib nişanınızı görərəm, evinə işinə baxaram, sonra da gəl, hansı sizə danışam. Elə bir sən görüb bəyəndim, bəsdir. Əlbəttə, əvvəlcə mən görərəm, sonra da siz. Tək ki, bizə ərə versinlər, yerdə qalanı asandır. Amma mən görməsəm, sevməsəm, ərə getməyəcəm. Valla xanım, elə görməmişdən ərə getmək yaxşıdır. Səni yaxşıca geyindirirlər, bəziyirlər. Sonra da faytona oturdum, Allah Allah, Allah Allah deyə-deyə aparırlar. Hələ bir ayağın altında qurban da kəsirlər. Bir yanda da ki, zurna balaba. Səni ürəyim başlayır döyünməyə. Oğlan indi gələ, bu saat gələ. Oğlan indi gələ, bu saat gələ. Bəy də sağ dışla, sol dış gətirirlər gəlinin otağına. Qapı açılır. Bir gözəl oğlan girir içəri. Aa, Selli, min kərlə sənə deməmişəm ki, mən yatanda gəl mənim üstüm bastı. Yeri! Ata! Yaxşı, yaxşı! Vay, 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 vay! Belimə yenə də soğuk deyib, al görüm. Ay sona, ay sona! Allah sənə rəhmət eləsin.
Gerek sen ölmeyeydin, tut görü. Vallahi ağa, ben elindi... Evde bu kadar adam. Amma üstüm bastıran yok. Ört, ört üstüm, ört. Vay, vay benim, vay benim. Küreğimi, ağız küreğimi. Küreğimi, küreğimi acaba varlar sen öyle seslenmeyin. Vay! Neyini? Neyini bak? Teklik bana el vermez de. Böyle tarımardır. Nedir senin fikrin? Böyle tarımardır. Bu dünyada yoktur böyle derdi bir defa. Bu dünyada yoktur böyle derdi bir defa. Devasına derdim böyle gör yine sefa. Böyle gölgüne sefa. Dur dur görüm. Dur ayağa. Ne var? Ne oldu? Gemlerin batığı. Ay Süleyman. Ah, dinlersen bir ağırladım sana. Ha? Demeli sen buna inanmırsan. İnanırım. Ama Süleyman, bir de görüm. Ele bu dünya bele gelip bele git. Dayan dayan. Sen arvad almak istiyorsan. Almak yok, evlenmek istiyorum. Kimi gözlüyorsun? Sen bilirsen ki ben tacirim. Tacir de ki bakmamış, görmemiş, bir aşırı olsun. Dayan! Sen gelini toya kadar görmeyi istiyorsan. Düzdü! Aferin Süleyman! Balam nece bildin? Bunu bilmeye ne var ki? Bes bu ne terebek? Ha? Diyirem ki, yaşında bes ben kızı harda görüm. Ne saygılı ki, sonsa bir balacı bele dolumdur. Hadi. Demeli gelini toya kadar görme istiyorsan. Hansı saat öz kızını sana gösterir?